Şəhər yenə səs-küylüdür. Hərə bir tərəfə tələsir. İnsanlar müxtəlifdir. Görünüş cəhrəsi bir peşə sahibinə oxşuyur. Kimisi mühəndisə, kimisi müəllimə, kimisi həkimə. Hər birinin öz hekayəsi var. Öz sevincləri, öz kədərləri, öz faciələri, hissləri. Şəhərin səs-küyü beynimdəki səda verdikcə o səsi xatırlayıram. Hər şeyin başladığını bildirən həmin o səsi. Mənim hekayəmin başladığı tarixi. Azərbaycan ordusu düşmənin hərbi mövqelərinə zərbələr endirir. Bizim işimiz haqq işidir və biz zəfər çalacağıq. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Bax, hazırda Azərbaycan bayrağı dalğalanmaqdadır. Yaşasın Azərbaycan! Formanın qoxusu dəyişməyib. Verdiyi hissiyyatda. Sanki buradan çıxıb döyüşə yollanacaq. Yenidən o səslər beynimdə sədalanır. Müharibədə, döyüşdə, elə bilirdim həmişə ömrüm boyu bu səsləri eşitmişəm. Elə bilirdim elə həmişə özümü müharibəyə hazırlamışam. Başlayaq. Mən Dəmirov Hilal, Güloğlan oğlu, Gənc Tamaşaçılar Teatrının aktyoru və Pantomim Teatrının aktyoru. Vətən müharibəsi iştirakçısı, Suqovşanın azad olunmasına görə medalla təltif olunmuşam və vətən uğrunda medalıyla. Əslində 27 sentyabr başqa heç bir günə bənzəmir. İlk dəfə bizə təlimat verəndə ki, sabah səhər başlanır müharibə. Artıq ilk top mərmilərin atılandan sonra bunun necə bir şey olduğunu hiss etdik. Heç vaxt heç bir insanın həyatda eşidə bilməyəcəyi səslər, o səs dalğası elə bir səs dalğası idi ki, hətta insanın qulağını kar eləyə bilərdi. Ona görə biz atış vaxtı ağzımızı açırdıq, gözümüzü bağlayırdıq. Ona görə ki, qulaqlar tutulur təzyiqdən. Müharibə anı elə bir andır ki, orada ölüm qorxusunu hiss edirsən, amma ölümdən qorxmursan. Sadəcə gözləyirsən ki, indi bəlkə oldu, bəlkə birazdan oldu, bəlkə heç olmadı. Amma gözləyirsən ki, hər an ölə bilərəm. Bizim komandirimiz çox yaxşı insan idi və çox yaxşı hərbiçi idi. O, imkan vermirdi ki, ondan irəli gedək. Lider kimi bizi arxasında aparırdı. Başlamazdan əvvəl bütün əskərləri başına yığdı və hər birinə bir-bir tapşırdı ki, heç bir əskər məndən irəli keçmir. Və bizə onu da qeyd elədi ki, mən heç birinizin şəhid xəbərini ailənizə çatdıra bilmərəm. Yəni, bunun kimi dəhşətli bir şey yoxdur. Müharibə vaxtı ailəmlə bağlı tək istəyim o idi, anam, atam
bilsinler ki yaxşıyam. Yani benim için narahat olmasınlar. Bizim peşəmiz elə bir sənətdir ki, orada müşahidə çox vacib amildir. İnsanları müşahidə etdirik, həyatda hansısa bir xarakterləri görürük, onları özümüz üçün analiz edirik ki, sabah hansısa bir obraz üçün lazım ola bilər. Ona görə də çalışırdım əsgəridə nəsə bir şey tapım ki, yazım ora nələr isə qeyd edeyim özüm üçün xatirə kimi. Balaca kitabçam var idi, ora günlərimi yazırdım. Əskərlikdən başlayaraq yazırdım, yazmağa davam edirdim. Müharibə vaxtı da hərdən sakitliyi olanda imkan tapıb nələrsə qeyd edirdim ora. Gündəliyimə ən son qeyd elədiyim tarix 27 sentyabr idi və ondan sonra müharibə başladı. Torpaqlarımızın azad olunma tarixim belə dəqiq yadımızda saxlaya bilmirdi. Çünki günün hansı tarix olduğunu dəqiq bilmirdi. Biz orada heç saatın neçə olduğunun belə fərqinə varmırdıq. Artıq görürdük ki, axşam düşür, səhər açılır. Yəni, çox sürətli keçirdi günlər. Səhər saat 6 olardı ardasa. Bizə hədəf vermişdilər və 6-cı top vasitəsilə atmağımızı demişdilər. 6-cı topda mərmi bitdiyi üçün məcbur oldum mən 3-cü topdan ora mərmi aparmağa. 2 mərmini aldım çiynimə və qaçırdım 6-cı topa. Yerin səthi biraz nahamar olduğu üçün belə sanki biraz qalxırdı. Ayağım o torpağa ilişdi və həmin anda mərminin biri çiynimdən düşdü. O mərminin də başlığında qapaq kimi bir şey olur. Onu açanda maniyəyə toxunan zaman partlayır. Açmasan, amma dəyir girir, müəyyən bir vaxtdan sonra partlayır. O mərmini də açmışdı ağzı. Ayağım o torpağa dəydi və mərmi çiynimdən torpağa doğru düşdü, düşəcəkdi. Düşən anda əlimi qabağından fırlatdım, arxası düşdü yerə. Belə bir ölümə yaxın olan bir an olmuşdu. Deyə çox rollar oynamışam. Rəssamı, müəllimi, idmançını, hətta döyüşçünü. Döyüşü hiss eləmədən döyüşçünü oynamaq necə asan imiş. Təsəvvür eləmək və oynamaq. Thank you.
müharibədə heç nə təsəvvür elədiyimiz kimi deyil. Müharibə bizim təsəvvür sərhədlərimizə sığmayacaq hekayələr, faciələrlə doludur. Küçücük bir bebek çıktı. Cansız bedenine dokundum. Eli elime değdi. O kadar kötüydü ki. Zəfər xəbərin gecə saat ardası 3 olardı təxmini. Postda durmuşdum. Bizə rabitə vasitəsilə xəbər verdilər ki, artıq qələbə qazanmış o torpaqlarımız azad olunub. Bundan sonra hətta bizim yaxınlığımızda olan kənd var idi. O kəndin cəmaatının sevinç qışqırıqlarını hətta belə eşidirdik. Ardasa 5-6 kilometrə qədər gəlib çatırdı səsləri. Torpaqlarımızın azad olunma xəbərini eşidən kimi qaçıb evə zəng elədim ki, məsə artıq bitdi müharibə, torpaqlarımız azad oldu. Yəni, sevinci bilmirdik necə bir uza verək. Hətta deyərdim ki, yuxu kimi gəlirdi bizə, inanmırdıq ki, yəni bu baş verdi mi həqiqətən? Çox qəribə hisslər idi və çox möhtəşəm bir hisslər idi. Ümumi anlayış olaraq, müharibənin heç tərəfdar deyiləm. Çünki müharibədən ən çox əziyyət çəkən uşaqlar olur. Bir nəsil sanki yarım böyüyür. Azərbaycan xalqının müharibə anlayışı isə bizim 30 illik qisasımız idi. Müharibədən əvvəl biz uşaqlıqdan bu ruhda böyüdülürdük. Adicə, yadınıza gəlir bilmirəm, gündəliklərin arxasında belə torpaqlarımızın işğal olunma tarixləri var idi. Müharibədən sonra isə artıq bu belə dəyişib. Artıq azad olunma tarixləri yazılıb gündəliklərimizdə. İnsanlar daha başı deyik, qürurlu gəzir. O anlar bir dəqiqə belə ağlımdan çıxmır. Bu hisslər həmişə mənimlədir. Müharibə təsəvvür edə biləcəyimiz ən realdan daha realdır. Dərk etmək mümkünsüzdür. Amma qələbəni dərk etmək çox asan oldu. Axı, 30 ildir beynimizdə dəfələrlə bunu yaşayıb, dərk edib, məsuliyyətini çiyinlərimizə götürmüşüm. Artıq 2 ildir ki, qələbəni qazanmış, bunu bütün ürəyi ilə hiss edib, bütün şüuru ilə dərk edən xalqın nümayəndələri. Axı, biz elə məhz qələbə üçün doğulmuş millətik.